Ağdaş rayonunda dəm qazından zəhərlənmə hadisəsi baş verib. Reportun xəbərinə görə, hadisə şəhərin Cəfər Cabbarlı küçəsi 2 ünvanında qeydə alınıb. Belə ki, 1942-ci il təvəllüdlü Qənirə Qurban qızı Şərifova, onun qızı 1974-cü il təvəllüdlü Məryəm Seyfəddin qızı Məmmədova və nəvələri 2004-cü il təvəllüdlü Məmmədova, Şəfa Vüqar qızı və 2006-cı il təvəllüdlü Məmmədov, Sadiq Vüqar oğlu dəm qazından zəhərlənib. Həmin şəxslər huşsuz vəziyyətdə xəstəxanaya çatdırılıb və həkim nəzarətinə götürülüb. Hadisənin təfərrüatı araşdırılır.